40 manat, 50 manat, 30 manat, 65 manat gündə bu cərimə gəlir. Xahiş edirəm araşdırılsın. Kimdirsə bu cərimə o adam kim edibsə o adam ödəsin. Neftçalıda təəccüb doğuran hadisə yaşanıb. Belə ki, gördüyünüz bu şəxs rayonun Aşağı Sura kənd sakini Amil Məmmədovdur. Kənd sakini deyir ki, ömür boyu o sükan arxasına yerləşməyib, heç avtomobili olmayıb. Amma maraqlısı burasındadır ki, Amil Məmmədovun nəqliyyat vasitəsi olmaya-olmaya telefonuna 2 aydan çoxdur ki, yol hərəkəti qaydalarının pozulmasına görə cərimələr gəlir. Gələn mesajlardan heç cür baş çıxara bilməyən kənd sakini üzünü sonda bizə tutdu. Şikayetçi bildirir ki, ona nə az nə çox 36 cərimə gəlib. Nəqliyyat vasitəm yoxdur ki, yoxlatıram nəqliyyat vasitə. Ümumiyyətlə, mənlik olmayan bir şeydir. Amma bunun gəldiyi bu mesajlar mənə gəlir, mən çox narahatam. Of ki, cərimə qardaş hesablamamışam, hesablamağa hesablasam mən indiyə dəli olardım. And olsun Allah, yəni mən olduğunu deyirəm. Çünki 40 manat, 50 manat, 30 manat, 65 manat gündə bu cərimə gəlir. Xahiş edirəm araşdırılsın, kimdirsə bu cərimə o adam kim edibsə o adam ödəsin. Çox xahiş edirəm. Həm söhbətimin sözlərinə inansaq, o hətta başına gələnlərlə bağlı bir neçə dəfə Neftçala rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinə müraciət ünvanlayıb. Ancaq yenə də cərimələrin kimi məxsus olduğu üzə çıxmayıb. Əlqərəz, 2 aydır çaşbaş qalan Neftçala sakininin tək istədiyi bu vəziyyətin araşdırılmasıdır. Mövcud vəziyyətlə bağlı Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi ilə əlaqə saxladıq. Qurumun rəsmisi, polis polkovnik leytenantı Mübariz Ağayev ilkin xəbər açıqlamasında bildirdi ki, Amil Məmmədovun başına gələn hadisə texniki problem səbəbindən yaşanıb. Baş Dövlət Yol Polisi İdarəsinin Mərkəzi İnformasiya Sistemində Məmmədov Amil İsmail oğlunun adına olan mobil telefon nömrəsi texniki yanlışlıq səbəbindən onunla eyni ad, soyad və ata adı daşıyan digər şəxsin məlumatları içərisində görsəndiyindən həmin şəxs barəsində tərtib olunan inzibati xəta haqqında elektron qərarla bağlı SMS məlumat Amil Məmmədova göndərilib. Araşdırma zamanı Amil Məmmədovun özünün də etiraf etdiyi kimi ona yalnız SMS məlumatlandırma ilə bağlı yanlış məlumat gəlib. Mərkəzi informasiya sistemində isə hər hansı yanlış məlumat fiks edilməyib. Qurum rəsmisi onu da əlavə etdi ki, baş vermiş xətanın aradan qaldırılması üzrə zəruri işlər görülür. Mesaj göndəriblərsə, səhər adam